Salam, axşamınız xeyir. E, dəyərli izləyicilər, əziz qonşular. Son vaxtlar mənə ən çox e, gələn zənglərdən biri də əkin torpaqları ilə bağlıdır. E, bildiyimiz qədərinə Qobustan rayonunda hər kəs, yəni demək olar ki, yarım faiz insan e, öz əkin torpaqlarını satıblar. Yəni kimi ehtiyacsızlıqdan, kimi problemlərdən dolayı məcburən torpağını satmalı olub. Yəni bu 5 il, 10 il, yəni bundan əvvəllər də olub ə indi geri qaytarmağa çalışırlar ki, vətəndaşlar dolana bilmirlər, çətindir dolanış. Rayon yeridir, hər kəsə bəllidir ki, ə, heyvandarlıqla, əkinçiliklə də dolanmaq olur, ə, çətindir. Bu proses əsində ə, yəni ata satıbsa bütün hər kəsin, yəni o dövlət haqqında kiminsə kimlərin adı varsa, hər kəsin razılığı əsasında olmalıdır. Düzdür, mən yəni bir hüquqşünas deyiləm, vəkil deyiləm, sadəcə olaraq bu e, məsələ mənim də başıma gəldiyi üçün mən keçən öz torpağımı qaytarmışam ə mən də başıma gəldiyi üçün ə, indi bilənlər soruşur ki, sən nətərlə qaytardın, necə etdin? Yəni mənim o torpağı qaytarma prosesim biraz uzun çəkdi. Ə, i̇nsan hüquqlarına, ambosmana müraciətlərim və sair və ilə xır bir çox uzun proseslər oldu, amma indi sənədlər dəyişir, dövlət aktları dəyişir, şahadətnamələrdir, pasportdur. Yəni bu formada sənədlər dəyişir. Dia hər kəs öz ə, torpağının sənədinə gedib özü dəyişə bilər, özü ala bilər. Yəni kimsə kiminsə yerinə, heç yerinə ə, imza ata bilməz, nə kimsə kiminsə, nə qardaş, nə bacı, nə ata, nə ana, heç kimin kimin yerinə razılıq verə bilməz. Ona görə də gedib torpaqlarınızı bərpa eləyin ə düzdür. Yəni satmısınız. İlk baxışdan, yəni bu razılaşdırılsa daha yaxşı olar. Yəni halallıqla olsun ki, indi alan adam da pul verib, yəni halallıqla, razılıqla olsa və belə də baxanda məsələn alan adam artıq 5 ildir, 10 ildir əkir, verdiyi pulu da götürüb, bəhrəsini də götürüb. İndi yenə də razılaşdırılsa, halallıq olsa daha yaxşı olar. Yəni sənətlər dəyişi var artıq. Gedib rahat şəkildə öz torpaqlarınızı bərpə edin. Kiməsatınızsızsa razılaşdırın. Yəni torpaqlarınızı bərpə edib əkin səpin, dolanın. Vallı rayonunda demək olar ki 50% insan indi son bu 1 həftədə, 10 gündə o qədər zənglər gəlir mənə ki, o zənglərin əsasında Bərabər baxıram ki, 50% insanın nə əkməyə torpağı var, nə yeri var, nə yurdu var. Hansı yerə baxırsan, hektarlarla yerdir, biri deyir bura başçının yeridir, biri deyir bura bələdiyyənindir, kimi deyir bura cilanınındır, hektarlarla yerlərdir. Mən bunu Verin cəməti, cəməti əkin səpsin. Onsuz da çətin durumlar yaşayırıq. E, i̇nsanlar e, dolanışıq baxımından çətin dövrlər yaşayırlar. Verin bu torpaqları cəməti əkin səpsin, dolansın. Yəni razılıq əsasında, halallıq əsasında qaytarın cəmətin əkin torpaqlarını dolansınlar. Mən e, ötən ay bir rayonda oldum. Bir şəhid e, ailəsini ziyarət etmişdim. Vallahi inanın, o şəhid ailəsi Rayon icra başçısından o qədər razılıq elədi ki, tək o yox, yəni bir neçə həmin rayonda şəhid ailələri var idi ki, o qədər razılıqlar elədilər ki, yəni sağ olsun icra başçısı bizə e, əkmək üçün yer verib, nə bilim əlavə Ayət yanı sahə verib, kimi dedi 5 hektar bizə əkin üçün yer verib, kimi dedi 10 hektar yer verib. Valla indi baxırsan, bizim rayonda hansı yerə baxırsan, hansı torpağa baxırsan, deyirlər bu nə bilim falan kəsindir, bu qəsmlər kəsindir. Adam var 3000 hektar yer açır, 2000 hektar yer açır, nə bilim 5000 hektar yer açır, amma rayon sakinləri qalıb e, acı yanavad. İnşallah ki hər şey yaxşı olar, hər şey razılıq əsasında olar. Mən ümid edirəm ki rayon sakinləri də öz torpaqlarını, satılmış torpaqlarını bərpa edəyəllər.